virüsü əleyhinə vaksin hazırlansa, yəni peyvənd vurdurarsınız? Vurdurarım. Bu Allahın işidir. Bunu bizi sevməyənlər, Azərbaycanı sevməyən dövlətlər buraxıblar. Azərbaycan Allahın evidir. Ən çox virüslər Azərbaycanda azalıbdır. O gün dünyalarda gözümüz dağılır. Yaşasın bizim prezidentimiz. Pul paylayacaq, peyvəndləri vurmaq lazımdır. Qorumaq lazım deyil. Biz bundan da davam edəcəyik, bundan da qutaracaq. Qorxmayın. Yeyin üçün kev edin. Azərbaycan Allahın evidir. Qorxmayın, mən paralarım. Nə deyirlər onu edin, yeməyiz, içməyiz, nədir? Biraz körüq çəkirik, prezidentimiz sağ olsun. Bizi yenə yerimiz olacaq, meyilmək arımızda olsun. Bizi körüqda qoymazlar, bizə zəmin çəkəyik. Hükümət məsləhət edirsə başçımız, hər şeyə gedərik. Koronavirus əleyhinə vaksin vurdurarsınız? Yox. Niye? Vurdurmaram. Səbəb? Sizlərdən qorxuram, ona görə vurdurmaram. Düşünürsünüz ki, koronavirus əleyhinə vaksin tiplərdən ibarətdir? Mən heylə başa düşürəm. Mən çox səhv başa düşürəm. Ya orasını Allah bilər. Bəli, təbii ki, istifadə edərik. Bəs qorxmursunuz istifadə etməkdən, yəni əks təsir göstərər? Xeyr. Çünki bu xəstəlik olmasaydı, təbii ki, belə bir şeylər bizə çıxmazdı. Xəstəliyi var ki, dövlət də bizim sağlamlığımızı istədiyi üçün biz onu istifadə edərik. İndi bildiyiniz kimi çiplər yerləşdirilir insan dərilərində. Bəs ona münasibətiniz necədir? Valla o haqda mən birinci səfər deyişirəm. Əgər xeyri varsa bizim cəmiyyətə, təbii ki, qarşı çıxmaram. Yox. Niyə? İhtiyac yoxdur. Nə üçün? Yəni, koronavirus məncə də yəni yoxdur heç. Düşünmürsünüz ki, yəni bu qədər insanlar ölür, dünya ölkələri olsun, yoluxmalar falan? İnsanlar ölür, sadəcə belə deyim də. Yəni, başqa-başqa xəstəlikdən ölür. Xərçəngdir, diabetdir, ürək sasudarıdır, belə bir şeylərdən. Belə adına da koronavirusun sırf öləndə mən görməmişəm. Vaksin hazırlansa istifadə edərsiniz? Əlbəttə istifadə edirəm. Bəs əks təsir verəcəyindən qorxmursunuzmu? Yox, yəni düşünmürəm ki, əks təsir eləyəm. Koronavirus əleyhinə vaksin hazırlansa istifadə edərsiniz? Əlbəttə ki. Biz də Azərbaycan vətəndaşları olaraq əlbəttə ki, istifadə edərik. Əks təsir verəcəyindən qorxmursunuzmu? Qanunumuz bununla bağlı lazım olan tədbirləri edəcəyinə görə xeyr. Və son günlərdə insanlara çiplərin yerləşdirilməsi haqqında məlumat sızıb. Yəni, razı olarsınız ki, sizə də çiplər vurulsun. Əlbəttə, heç kim istəməz, amma ki, dediyim kimi, qanun bununla bağlı olan tədbirləri eləyəcək. Təbii ki, niyə ki, yox. Əks təsir verərsə bəs? Əks təsiri ucə vaxt görsədəcək, ancaq vaksina varsa təbii ki, faydalı olar. Koronavirus əleyhinə hər hansı bir vaksin hazırlansa istifadə edərsiniz? Yox. Niyə? Bilmirəm, qorxuram, yox. Yəni, öz sağlamlığıma etibar eləmirəm. Çünki ola bilər, başqa şey də ola bilər orada, nə bilim, yox. Bəs vaksin istifadəsi olaraq dəraltı çiplərin yerləşdirməsinə münasibətiniz necədir? Robotam mən. Yox, o mənə işitmişəm ki, deyirlər vaksin, yox, əstəfirullah. Bu çip quraşdıranda bəs, nə bilim, asılı olur bir müddətdən sonra insan, nə bilim, valla deyirlər. Qaroç, səki proqramıdır da, yox, yox, yox. Bəs siz? Тоже нет, как бы. Virüslər niyə nə vurur ki? Bəs? İfadə eləyərik. Bəs sizcə, hər hansı bir əks təsir verə bilər? Yəqin ki, verə bilməz. Niyə görə ki, cəmatı qırmaq üçün verirlər ki, onu sağaltmaq üçün verirlər insanlara. Əks təsiri ola bilməz təsiri, heç vaxt. Yox, eləmərəm. İnanmıram mən o vaksinə. Niyə inanmırsın? Danışa bilmirəm birə. Çünki o vaksində çip olacağını düşünürəm. Bəs buna münasibətiniz necədir? Nəyə, vaksinə qarşı? Çipə. Çipə qarşı münasibətim. Mənə elə gəlir ki, dünyanın axırıdır. Elə qiymətləndirirsiniz, yəni? Və mənə elə gəlir ki, bu virusu sadəcə olaraq kimsə gəlib, Naroçdan bizim ölkədə buraxıb, həmçinin başqa ölkələrdə də. Yəni, ona görə də bu virus var, amma ki, düzəldilmə virusdur, yəni elə düşünürəm. Dünyanın 210 ölkəsindən harada 200-ə yaxını yoluxub. Bəli, düzəldilmə virusdur. Bəs 10 ölkə seçilmiş ölkədə elə qiymətləndirirsiniz? Mən elə düşünürəm ki, milləti azaltmaq üçün eləyiblər. Yəni, bu mənim düşüncəmdir, amma inanıram virusa. Peki.
sağlamlığımız için elbette ki. Ama bilin, ben şeye düzgün peyvend olsa tabii ki istifade ediyorum. Ve sizce her hansı əks təsir verə bilər? Bilmək olmaz. Məncə də, əgər probniklər, yəni istifadə müddətinə probnik qoyulsa, təbii ki, əgər mənşəyə düzgün olsa, sırf bu xəstəliyin dərmanı olsa, peyvəndi olsa, təbii ki, bizim də dövlətimiz, Azərbaycanımız bütün xəstələrimiz hamısı şəfa tapar. Bəs virus əleyhinə dəraltı çiplərin yerləşməsinin münasibətiniz necədir? Yaxşıdır. Yaxşıdır? İstəmirəm. Bilmirəm də nədir o, nədən ibarətdir, nə olacaq, niyə o qoyulur. Onun barədə düzgün məlumat verilsə, yenə də bilsək ki, o nədən ibarət olacaq, onun bizə xeyri nə olacaq. Təbii ki, əgər xeyrimiz olsa, razılaşarım. Yox, əgər nəsə olsa, təbii ki, kim istəyər ki, canından olsun. Elə-elə. Bəs sizcə hər hansı əks təsir verə bilər? Həyatda ola bilməyən şey yoxdur, hər şey ola bilər. Əks təsir də verə bilər, yaxşı təsir də verə bilər. Hətta hal-hazırda olan vaksinlər ki var, uşaqlara vururlar. Olan da əks təsiri verəni var. 100 nəfərdən 2 nəfər də əks təsir göstərir. Bu vaksini də əks təsir göstərə bilər. Amma mən bir yaşlı bir insan kimi, dünya görmüş bir insan kimi, əgər bizim alimlər yaxşı çalışsalar, bu atom bombasını hazırlayan, hidrogen bombasını hazırlayan, cəmaatı qırmaq üçün hər şeyi hazırlayırlar. Sağaltmaq üçün ya hazırlamırlar, ya da istəmirlər. İstəsələr hazırlayırlar. Mən ən belə ultra bənövşə şüa var. Bu rax xəstəliyi Rusça dedikdə biz şüa verirlər. Bu çox güclü bir şüadır. Yəni təkcə vaksin yox. Mən alimlərə mənim ixtiyarım yoxdur tövsiyə eləməyə. Amma baxıb görürəm ki, bu alimlər tövsiyə olması qondarma alimlərdir. Tövsiyə eləyərdim ki, o ultra bənövşə şüaları yoxlamadan keçirsinlər. Bəlkə onun da xeyri oldu. Çünki şüa bu dəqiqə fiziki təsirdir. O mikrobu, bakteriyanı öldürə bilər. Bəli, müəllim. Bir də ki, vaksinin əleyhinə olaraq dəraltı tiplərin yerləşdirilməsinə bəs münasibətiniz necədir? Pis. Pis. Səbəb? Mən insanı dərisinin altında nəsə yerləşdirməyə ümumiyyətlə münasibətim pisdir. Ona görə bilmək olmaz ki, ona o insan hansı reaksiyanı verə bilər. Adam var, ona yaxşı təsir göstərə bilər. Adam var, elə o yerləşdirən cipdən də ölə bilər. Ona, çünki bizim elə bir əlimizdə məlumat yoxdur ki, o nə verəcək. Biz onları görmüşük, kinolarda, bağışda məni o kəşfiyyatçılarda da dərlərin altına qoyurlar. Amma mən hal-hazırda, mən qorxmaram şəxsən heç nədən. Razı olaram, yerləşdirə bilir, yerləşdirsin, amma düz mənada yerləşdirsin. Ondan istifadə edib başqa yollara əl atmasınlar.